Əziz müştərilərimiz, yeni və gözəl bir mənzildən hamınızı salamlayıram. Dəyərli izləyicilər, bugün çox gözəl bir mənzil sizə təqdim edəcəm. 8-ci mikrorayonda Azadlıq metrosunun 150-200 metr məsafədə yerləşən, 1-dən 2-yə düzəlmə möhtəşəm bir variantla sizi tanış edəcəm bugün. Zəhmət olmasa video keçməzdən öncə videonun sol alt küncündə like butonuna basmağı unutmayın. Keçək mənzilimizin videosunu sizə təqdim edib. Zal hissəsinə başlayaraq mənzilin təqdimatına başladım. Gördüyünüz kimi mənzildə təmirdən sonra yaşayış olmayıb. Yəni kim alacaqsa ilk sahibi olacaq, ilk sakin olacaq. Gözəl belə bir zalı var. Çıtçıraqları, pərdələri hamısı qoyulub. Gözəl belə lefkalar işlənilib divarlara. Abo rəngləri görürsünüz. Çox uyumlu abo rənglərindən istifadə ediblər. İstəyirəm giriş hissəsini təqdim edeyim. Gözəl bir dənə sanuzeli var. Onu təqdim edeyim. Giriş hissəsinə baxırsınız hal-hazırda. Ümumi bütün otağı nə qədər yəni, laminat, granit, bütün döşəmə hamısı isti poldur. Hal-hazırda mən sizə giriş hissəsini təqdim edirəm. Girişimi də ümumi baxın. Çöl hissəsi falan hamısı təmirlidir. Ümumi sahəsi 55 kvadrat metrdir, 55-56 kvadrat olmalıydı. Kupçası əldədir, 1-dən 2-yə düzəlmədi, 16-9-da yerləşir. Burada mənzilimizin sanuzeli, möhtəşəm bir sanuzeli var həqiqətən. Yəni, gizli işıqlara qədər yəni, qoyulub sanuzelidə. Mayda durdu, bütün aksesuarlar mövcuddur. Burada təbii ki, isti poldur. Belə bir gözəl sanuzeli var. Sanuzeli çox genişdir və bütün aksesuarları qoyulub. Sanuzelinə söz yoxdur. Burada bizim yataq otağımız yerləşir. Dediyim kimi 8-ci mikrorayonda köhnə Oasis restoranı var. Hal-hazırda yerində Bravo açılıb, yeni Bravo. Köhnə Oasis indiki Bravo'nun düz yanında yerləşir. Azadlıq metrosuna 150-200 metr məsafədə 8-ci mikrorayonda 1-dən 2-yə düzəlmə 55 kvadrat metr mənzil sizə təqdim edirəm. Döşəmə laminatlı isti poldu, həm də granit olan hissələrində altı isti poldu. 16-nın 9-unda yerləşir mənzilimiz. 16 mərtəbəli binanın 9-cu mərtəbəsində yerləşir. Təmirdən sonra yaşayış olmayıb. Yataq otağının ümumi belədir çəkimsiz üçün. Çox gözəl rənglərdən istifadə olunub. Həqiqətən qapıları və s. hamısı çox gözəldir. Mənzilimiz 1-dən 2-yə düzəlib 55 kvadrat metrdir. Burada mənzilimizin mətbəx hissəsidir. Mənzilin sadəcə kombisini bir də mətbəx bebilini alırsınız. Hər şey hazır. Girin yaşayın. Kombi xəttləri və s. hamısı çəkilib. Mətbəx mebilini ev sahibi özü qoymayıb ki, alan öz zövqünə istəyinə uyğun olaraq yığdıra bilsin. Burada da mənzilimizin mətbəx hissəsidir. Mətbəx hissəsində döşəməsi granit isti poldur. Burada isti polun xəttləri çəkilib, ön hissəsində çəkirəm sizin üçün. Burada ana yolun düz qırağıdır. Azadlıq metrosunun 150-200 metr məsafədə yerləşir. 1-dən 2-yə düzəlmə 55 kvadrat metr. 16 mərtəbəli binanın 9-cu mərtəbəsində. Mənzilin qiymətini qeyd edeyim. Mənzilimizin qiyməti 129 min manat start qiymətdir. Mənzilin qiymətində real alıcılara endirim olacaq. Mənzil haqqında ciddi fikir olanlar və əlavə məlumat almaq istəyənlər qeyd olunmuş 055-372-0969 nömrəsi ilə əlaqə saxlasınlar. Bizi izlədiyiniz üçün təşəkkür edirəm.